Biz döyüşəndə məmur övladları burada erməni bayrağını bağlayırdı. F10 deyirlər, F30 deyirlər, hələ bilməmişəm, hələ bilmirəm. Mən kasıb kişinin kasıb oğlayam, onu bilmirəm hələ. Onun arxasına bağlayıb, ponlu muska, danqarı gedir almağa, mahnısı var, o nədir o? Rövşən Binəqədi sağ olsun, onu çıxartdı, yenə bir şey olur. Ondan onlar burada xod gedirdilər. Mən o məmur bağlarının hamısına səslənməm buradan. Kişi olun, yekə kişisiz, qürüz olsun. Ailəmiz uşağızı mən qorumuşum, biz qorumuşum, şəhidlər qoruyub, veteranlar qoruyub. Elə döyüşçülərimiz, veteranımız var ki, hələ də əlliyini ala bilmir. Döyüşçüdür, yaralanıb gözümüzün qabağında, sırf döyüşçüdür, kişi kimi döyüşçüdür, amma hələ də əlliyini ala bilmir. Bu nəfəsinə şahidəm. Məmur evlər deyəndə çox sular getməyəcək ki, yazıq bir kasıb kişi var, bizim gözümüz bu qədər. Gördüyüm babalar var, hamısı baba taksi şoförlərdir, bir maat işləyən adamdır. Gedəm də bu da olub, bu da olub, mən də olmuşam, bu da olub. Hamımız müharibədə də olmuşuq. 98-də də olmuşuq, əskərlikdə də olmuşuq, 2-ci Qarabağ müharibəsində də olmuşuq. Bax, hamımız da olmuşuq. Yenə də olacaq, yenə gedəcək. Mən nə deyim, da deyirlər, hamı deyir də, bizim deməyimizin nə faydası var ki, ha denən. Nə qədər istəyirsən, mən durum danışım. 10 dollar nə zaten gedəsi deyir, nə də gələsi deyirlər. İndi müharibə qələbə olanda ancaq bayıra çıxanacaqlar onlar. Başqa şey yox. Onu mənə deyə bilmərəm, onu özləri bilər. Amma mən öz canıma, yəni vətənə qurban verirəm. Özüm də, yaxşı istədiyim dostlar, tanışlarım da. Hamısı hazırdır. Bugün 4000, 3000 şəhidimiz oldu, hamısı kasımın balaları oldu. Biz də onun içindir. Fərqi yoxdur. Onlar bizim qardaşlarımızdır. Allah onların rəhmət eləsin. Qarşısında baş əyirəm onlara. Biz şəxsən hazıram. Mən özümdən gedir söhbət, mən hazıram. Ədalətli olmadığını düşünürəm. Çünki mən də, yəni, İmkanı yüksək şəxslər də müharibələrə qatılmalıdır, müharibələrdə iştirak eləməlidir. Mən bunun narazı mənfi qarşılayıram. Kasıblarım da elə vətən həmişə kasıblarım. Qoyan məmalı, ulu babamızda, şahın, şahların dövründən elə kasıblar həmişə qoruyub vətəni. Getməyənləri öz vicdanına bıraxsın, onu öz payına bıraxsın. Onu Allah bilsin, özü bilsin. Onlara mən fikrim buradan bir kəlmə fikrim var ki, onlara buradan salam olsun. Oldu siz kişi adamsınız. Halal olsun sizə ki, bu arada başlamışdan qabaq orada aeroportda yer ayırmışdınız. Getməyənlər də ki, onların öz saflarına qalıbdır. Amma olmalıdır, getməlidir. Hamı getməlidir. Bir nəfər kimi.